Fazıl Bey, Amerikalı Kongresinin bildirib ki, yeni layihə hazırlayır və Kongresi təqdim edir ki, Azərbaycanlı məmurların məmurlara qarşı sanksiya tətbiq edilsin. Sizcə bu qərarın layihənin qəbul etməsinin nə dərəcədə realdır bu yükü gedir? Bilirsən, inandırıcı ola bilər ki, qəbul olursun. İndi Amerikanın siyasətində nələr düşündür, bunu mən söyləyə bilmərəm. Amma bunların hamısının kökündə əslində bu məsələni bəhanə edərək Azərbaycanın Ermənistan tərəfindən işğal olunması faktını gizlətmək, onu arxa plana salma cəhdləri durur. Məsələn, deyək ki, əgər Amerikada bu demokratiyanı düşünən insanlar varsa, birinci növbədə Azərbaycanda 1 milyon qaçqının taleyini düşünərək işğalçının ölkədən çıxması üçün qəti sərt qərarlar verməsi lazımdır. Halbuki Azərbaycanın ərazi bütövlüyü ilə bağlı məsələ müzakirə olunanda Amerika bu məsələdə Ermənistanın mövqeyini dəstəklədi. Demək, bu nə deməkdir? BMT-də müzakirələrdə belə bir addım attı. Bu deməkdir ki, Amerika həm işğalı dəstəkləyir, həm də güya demokratiyanın bərqərar olması, korrupsiya qarşı mübarizə apardığı imicini qətə çatdırmaq istəyir. Bunlar saxta bir yanaşmalardır, süni yanaşmalardır və biz də bu məsələdə açığı diqqətli olmalıyıq. Çalışmalıyıq ki, həqiqi demokratiya istəyi ilə başqa məsələlərə görə Azərbaycanı məhz bu cür fəaliyyətini məhdudlaşdırma niyyətlərinin arasında fərqi görə bilək. Və bunun mən səmimi korrupsiya əleyhinə mübarizə kimi qiymətləndirirəm. Bu layihə qəbul olunarsa Azərbaycan parlamentində Amerikaya qarşı hansı bir sanksiya tətbiq ola bilər mi? Yox, bizdə sanksiya Amerikaya qarşı nə sanksiya tətbiq edəcəyik? Biz sadəcə bu məsələdə siyasi mövqe ifadə eləməliyik və siyasi mövqeyimiz də olacaq ki, Amerika həqiqət axtarışındadırsa, birinci Dağlıq Qarabağ problemində həqiqətin nə olduğunu anlasın və Azərbaycanın işğal olunmuş ərazilərin boşalmasına kömək eləsin. Ondan sonra Amerika nə desə biz onu səmimi qəbul eləməyə çalışa bilərik.